Bax, indi mən уже всё, iş vaxtı qurtardı, yatıram da məsəl üçün, hə? Bunlar elə bilir ki, mən buradan keçirəm villaya, nə bilim, villada yatıram. Mənim yatmağıma bax. Aleyküm salam. Çöldə görürlər BMW sürürəm, deyirlər, ay, qaqam partladır. Ondan gözəl yatmaq var Vaqa. Всё. Vaqa üstümə palas sərirsən? Axşam olanda belə yatıram da filan. Merhaba, bəs niyə mamangillə qalmırsan? Mamam xəstədir axı, mamamın yanında yatanda onu görürəm pis oluram. Mənə bax, atanla maman bir qalır, amma ayrı yerdə qalırlar, hə? Ya arxamda qalırlar da bu otaqda. Aa, eyni evdəsiz. Ay yox, eyni evdə deyilik. Hə. Burada hə də eyni evdə elə bil buradan qapını açsan keçsən olara. Yaxşıdır da heç olmasa yeməyin, çayın, suyun orada yeyib içirsən, hə? Yeyirəm. Ay biz yatmırıq ki, yuxu görək, Allah öyrət etsin. Yaxşı da. Mən günorta duram yuxudan, saat 4-ə kimi belə yatıram burada. Hə. Ay Vaqa, bəs bir şey soruşum səndən. Ora aylığını zad ödəmirsən də, hə? Yox, bura elə bil ki, bağdır da, bağımızdır. Bağda yaşayırıq. Yəni mən şükür heç olmasa başımı soxmağa yerim var. Başımı soxmağa, hə, burada nə qədər yer var. Başımı hara gəldi soxa bilirəm. Yəni min şükür də, yəni ən Min şükür, min şükür. Bu olmayanlar da var. Vaxt var idi, başıma yağış yağırdı. Hə, görürsən, çox şükür. Yəni ən azından kvartirant ödəmirsən.